Son 10 ildə pərakəndə satış sektoru texnoloji yeniliklər və dəyişən istehlakçı gözləntiləri hesabına əhəmiyyətli dərəcədə dəyişib. Təkcə 2023-cü ili nəzərə alsaq deyə bilərik ki, pərakəndə satış sektorunda xeyli zəiflik nəzərə çarpır. İnsanlar gedib görüb bəyənib yerindəcə almaq əvəzinə daha çox onlayn satışı, onlayn alış-verişi üstünlük verirlər. Bu da haqlı olaraq satıcıların, həmçinin mağaza sahiblərinin ciddi etirazına səbəb olur. Online ticaret üstünlük verirsiniz, yoxsa gedib baxıb görərək almağa? Hər ikisi daha yaxşıdır. Online məncə daha yaxşıdır. Online seçərdim mən. Niyə? Yəni, daha keyfiyyətli, yəni, baxaraq, yəni, yorumlarına zada ona görə seçərdim bəlkə. Gedib görüb bəyənmək daha yaxşıdır, yerində deyilən bir şey var da. Bir də ki, online də pis deyil, amma orada yəni, seçimlər var da, yəni ki, o seçimləri düzgün eləmək lazımdır. Hərəsinin özünə görə üstünlükləri var, öncə də baxır ana görə, hansı daha uyğun olsa, onu bilirsən. Çox hansıla istifadə edirsiniz? Online ticaret. Nəyə görə? Daha ucuz başa gəldiyinə görə. Alışamadım online ticaretə. Maddesel olaraq ticaret yapmaq daha güvənli geliyor. Online ticaretdə çox fazla dolandırıcılık olduğu için. Mövcud vəziyyətdən narahat olan ticarətçilər hesab edirlər ki, bu gedişlə pərakəndə satışa ehtiyac qalmayacaq. Bizdə olan qiymətlə, onlaynda olan qiymətin arasında fərq var. Bizə bunun təsiri nə də başlayır? Tutaq ki, bu günlərin müştəri aldı o malı, səhər gəlib bizdən o malın yerinə başqa mal almır. Yəni, onlaynla sifariş elədiyi malı alır, onu da alınan mal da bizə təsir edir, yəni biz sahibkarlara təsir edir. Onlayn alış-verişin həcminin artması pərakəndə satış sənayesinin rəqəmsal transformasiyasını qəbul etməsinə gətirib çıxarır. Ekspertlər deyir ki, ötən il elektron ticarət dövriyyəsi təxminən 6 trilyon dolları ötüb. Bu il pərakəndə satışın 21,2%-nin onlayn olacağı proqnozlaşdırılır. Onlayn alış-veriş etdiyi zaman nələr baş verir? Bu, həm aldığı məhsulların istədiyi formada gəlib, yəni buna gəlib çatmamasından bir problem yarada bilər. Əlavə olaraq, yerli vətəndaş ölçüdə və digər məsələlərdə də çətinlər yaşayır. Qiymət məsələsinə gəldi, təbii ki, qiymət ucuzdur, burada vətəndaşı qınamaq da olunur. Hər bir insan, içi biz qarşıq, harada ucuz məhsul var, təbii ki, keyfiyyətli məhsul var, biz onu alırıq. İndi gəlin, bunun bir başqa tərəfindən də baxaq ki, niyə ölkə xaricində məhsullar ucuzdur, eyni məhsullar bizdə bahadır. Bu, sırf mövcud qanunverici ilə bağlıdır ki, bizdə əlavə dəyər vergisi 18%-dir, bir çox ölkələrdə, yaxın Türkiyədə eyni məhsullar %10% əlavə dəyər vergisindən olur. Mütəxəssislərin fikrincə, onlayn satışdan gələn təkliflərin rahatlıq və seçim imkanları alıcıların şopping vərdişlərində köklü dəyişikliklərə səbəb olacaq. Bununla yanaşı ödənişlərdə QR kod istifadəsi də bu ilin ən vacib tendensiyalarındandır. Belə kontaktsız və asan ödəniş üsulu hazırda Asiya ölkələrində daha məşhurdur və tezliklə dünyaya yayılacağı gözlənilir. Bəli, vəziyyət belə davam etsə, görünən odur ki, bu alıcılara ucuz, satıcılara isə baha başa gələcək. Gülnar İlqarqızı, Orxan Ağazadə, Təli Səhər.